Bərdə Regional Mədəniyyət İdarəsi nəzdində Mingəçevir şəhər Şəhid Fəxrəddin Qasımov adına Uşaq İncəsənət Məktəbinin nəzəriyyə müəllimi Niftəliyeva Aytəkin. Bugün bizim salfeci dərsimizdə və mənim 4-cü sinif şagirdlərim üçün salfeci nömrəsini ifa edəcəm. Uşaqlar, siz bilirsiniz ki, biz salfeci nömrəmizi ifa etmədən öncə vokal intonasiya məşğələsindən istifadə edirik. Bu da bizim səsimizin açılması üçün vacib olan bir məşğələdir. Ondan sonra biz keçirik salfeci nömrəmizi dirijorluq edərək ifa edirik və ondan sonra da əl hərəkətimizlə həmin melodiyanın ritmini tuturuq. Mən bugün sizə Ukrayna xalq mahnısından bir hissə burada ifa edəcəm. Burada yazılıb tələsmədən və 4-3 ölçüdədir, yəni 3 və-yə gidən bir melodiyadır. Açar işarəsi si bemol, mi bemol. Bu işarələr si bemol major və onun paralel minoru sol minora aid olan açar işarələridir. Biz xananın sonuncu hissəsinə baxırıq və burada görürük ki, sol notu yazılıb. Demək ki, bu əsər sol minorda yazılmış lirik bir musiqidir. Biz ilk öncə vokal intonasiya məşğələmizi edək. Re, do, mi, re, do, fa, mi, re, do, sol, la, si, do, do, do. Mən indi Ukrayna xalq mahnısından bir hissəni ifa edəcəm. Oxumaq istəyirəm. Re, sol, sol, si, la, sol, fa, re. Re, sol, sol, si, do, mi, re. Re, re, do, la, do, mi, re, si, la, si, do, mi, re, do, si, la, sol. İndi isə mən bunu ritm vasitəsilə sizə oxuyacağım. Re, sol, sol, si, la, sol, fa, re. Re, sol, sol, si, do, mi, re. Re, re, do, la, do, mi, re, si. Dərsimiz bu qədər uşaqlar və siz də bu çalışmaları evdə məşğul olmalısınız, işləməlisiniz. Mən göstərdiyim kimi ilk öncə vokal intonasiya məşğələsi ilə, sonra solfeci nömrəsi, sonra isə ritm vasitəsi ilə həmin melodiyanı ifa etməlisiniz. Dərsimiz bu qədər. Sağ olun, sağlıqla qalın.